izleyiciler, bugün mən sizinle soyutma pomidorun hazırlanma qaydasını sizinle bölüşeceğim. Bize lazım olan pomidor, pomidor ne çok büyük, ne de ki balaca olmalıdır, orta ölçüde olmalıdır. Xaçmaz pomidorlar olsa daha güzel olur, çünkü onların sokları çok, deneleri az olur. Duz ve limon duzu. Evvelce pomidoru biz soymalıyıq. Bunun için de biz pomidorun üzerine kaynar su əlavə edirik ki, asanlıqla su qabığı soyulsun. Üstüne çıxana kimi kaynar su əlavə edirik. Və 15-20 dəqiqə təxminən, əgər gördünüz ki soymayıbsa, yarım saat saxlaya bilərsiniz. Və ağzını da ki bağlayırıq ki, pomidorun suyun buxarı pomidorun qabığının asanlıqla soyulmasına şərait yaratsın. Deməli 15-20 dəqiqə və yaxud ki yarım saat saxlamaq lazımdır. 15-20 dəqiqə keçdi və pomidorların qabığını soyuruq. Görsünüz ki, isti su tökən kimi sırazı pomidor pörtlənir və qabığı asanlıqla çıxır. Bir-bir qabığını soyuruq. Əgər gördünüz ki 15 dəqiqə keçdi və pomidorun qabığı soyulmursa, siz yenidən qaynar su töküb və dərhal soyuq su ilə qaynar su töküb saxlayın. Daha sonra üstünə soyuq su tökün ki qabıq asanlıqla soyulsun. Görürsünüz, qabıq asanlıqla soyulur. Bütün pomidorların qabığını soydum. Bunu xüsusi qeyd eləmək istəyirəm ki, pomidorun özəyi mütləq şəkildə götürülməlidir. Çünki bu həm yiyəndə bunu narahatçılıq yarada bilər, həm də ki qıcqırma verə bilər. Əgər qalıbsa, yəni ki təmizlənməlidir. Bütün pomidorlar eyni qaydada. Götürdük. Deməli, bunun bütün özəyini təmizlədim. Həm baş hissəsində, həm də arxa hissəsində. Heç bir özək qalmamalıdır. Daha sonra nə edirik? Banka götürürük. 2 kiloluq, 3 kiloluq, yəni o sizdən asılıdır. Sıx-sıx bunu bankaya yığırıq. Mütləq şəkildə sıx olmalıdır. Ki, yəni hava keçirib, sonra qıcqırmasın. Basa-basa yığırsınız ki, havası qalmasın. Vəziyyətdə olmalıdır. Hətta basırıq da, yəni daha yaxşı bankanın içinə yerləşsin. Çünki bu qaynadıqca boşalacaq. Deməli, qaynadıqca pomidor əzilir və aşağı yenir. Ona görə də bankanın yuxarı hissəsi boş qaldığına görə başlayır ki, verməyə. Bu qaydada etdik. Sokunu biz kənara atmırıq. Pomidorun soku qalıb və pomidorun sokunu bankaya əlavə edirik. Və öz sokunda qaynayacaq. Belə. Bu qaydada biz əlavə elədik. Deməli, 2 kilolu bankaya 1 çay qaşığı duz. 1 çay qaşığı duz. Və yarım çay qaşığı limon duzu, yarım çay qaşığı.
tahminen. Ve bu kadar bəsdir. Suyunu əlavə edirik. Ve ağzını bağlayıp yarım saat kaynamaya koyacağız. Deməli qazana su alırıq, isti su alırıq və həmin bankanı suyun içində qoyuruq. Haradasa bir 10-15 dəqiqə suyun içində qalmalıdır isti su. Çünki pomidor soyuq olduğuna görə biz bunu birbaşa qaynar qazanın içində əlavə eləsək, banka belə deyim qırıla bilər. Təxminən 10-15 dəqiqə isti suda qalmalıdır. Bütün yəni hazırlayacağınız bankalar bu şəkildə yəni suyun içində qalmalıdır. Qazanın içinə qaynar su əlavə edib, qaynara düşənə kimi, daha doğrusu su qaynara düşənə kimi içinə əski qoyuruq, dəsmal qoyuruq ki, banka bir-birinə dəyib qırılmasın. Və bankanı içinə qoyuruq, təxminən yarım saat qaynadırıq. Deməli, 30 dəqiqə qaynadıqdan sonra ağzını dərhal, yəni ki, qaynadıqdan sonra dərhal bağlayırıq. Üzü aşağı istiqamətdə bir gün qaranlıq vəziyyətdə, yəni kip vəziyyətdə saxlanılır. Bunu siz sərin və qaranlıq yerdə 15 gün saxlamanız lazımdır. Daha doğrusu 15 gündən sonra açıb yiyə bilərsiniz. Əzizlər, bugünlük bu qədər. İnşallah növbəti videolarımda görüşmək ümidilə. Hələlik!